kısaca məlumat vermək istəyirəm. Bir çox valideynlər soruşurlar ki, IELTS nə olan şeydir, nə kimi imkanlar qazandırır bizə. IELTS ümumilikdə bunu bilməliyik ki, ingilis dili imtihanıdır. İngilis dilini 4 fərqli sahə üzərindən imtihanıdır. Oxuma, qulaq asma, danışmaq və yazmaq. Bu 4 funksiyadan imtihan verir IELTS tələbəsi və reading də məsəl üçün 40 sualdır. Listening 40 sualdan ibarətdir. Writing 2 fərqli inşa tədbiqi olur. Task 1 və Task 2 olaraq bölünür. Tapşırıq 1 və Tapşırıq 2. Və Speaking imtihanı olur burada. Speaking imtihanı da 3 hissədən ibarətdir. Part 1, Part 2 and Part 3. Deməli, listening imtihanı necə olur? Sizə headphone verilir, naushnik verilir, qulaqcıq. Və siz 30-32 dəqiqə və yaxud ki, 35 dəqiqə ərzində gedən audionu əlinizin altında olan materiala sualların cavabı olaraq doldurmağa çalışırsınız. Onlar dedikcə, siz oradakı xanaları doldurursunuz və bu praktika tələb edir, bu imtihanın gedişatı belədir. Daha sonra reading bölümünə keçirsiniz. Reading bölümündə sizə material verilir və o materiala əsasən 3 dənə tekst olur. 3 dənə akademik reading tekst olur və onların da hərəsində suallar olur, fərqli suallar. Doğru və yaxud da yanlış və yaxud da ki, verilməyən məlumatı seçmək və yaxud da ki, hansı boşluğu doldurmaq, informasiya verilir və oradakı o söz ki var, tapmalısınız mətnin içindən paraphrase forması, yəni sinonim formasını yazmalısınız ora və yaxud da ki, hansısa bir başlığa ad verməlisiniz. Bu tip reading sualları olur. Bunlar da 40 sualdan ibarətdir. Və bu bölüm bitdikdən sonra sizin writing bölümünüz gəlir. Writing bölümündə task 1 və task 2 olaraq bölünür. Task 1 orada verilən qrafikdə məlumatları siz gərək öz inşanıza köçürdəsiniz və bunlar akademik səviyyədə olmalıdır. Leksik resursu söz bazası yüksək səviyyədə olmalıdır, əgər siz yüksək bal toplamaq niyyətindəsinizsə. Və bu task 1 bölünür. Map, essay olur, xəritə ola bilər burada ki, o gördüyünüz xəritəni yazırsınız, nə görürsünüzsə akademik şəkildə informasiya formasında qeyd edirsiniz. Və bu task 1-ın tələbatlarından ən mühümü olan ibarətdir ki, siz orada gərək öz fikirlərinizi qeyd eləməyəsiniz, öz fantazilərinizi. Orada nə qeyd olunubsa, həmin informasiyanın olduğu kimi tətbiq eləməlisiniz inşanıza. Və keçirik Task 2 bölümünə. Task 2 bölümü də 5 hissədən ibarətdir. Yəni, 5 növ inşa tətbiqatı var. Opinion essay, discuss essay, problem solution və s. Burada isə 250 sözdən ibarət olan bir inşa yazmalısınız minimum. Və burada da siz artıq akademik səviyyədə verilən inşanı dolğun şəkildə qeyd eləməlisiniz. İnşanın adına uyğun təbii ki. Və burada artıq siz öz dünya görüşünüzü istifadə edirsiniz. Çünki oradakı verilən inşa sadəcə adı olur, amma 250 sözdən ibarət bir inşanı siz yazmalısınız. Və bu bizim paper-based imtihanımızın yekunudur. Keçirik biz şifahi imtihanımıza, speaking imtihanı. Speaking imtihanında siz face-to-face imtihanda iştirak edirsiniz. Bu ola bilər ki, kompüter vasitəsilə online olsun və yaxud da ki, canlı olsun. Seçim sizin olur əksər hallarda. Burada part 1, diyaloq keçir, qısa diyaloq. Burada hər hansısa bir random suallar ola bilər. For example, your hometown, where do you live, harada yaşayırsan. You must speak about it for a short and use one or two sentences in order to respond to this question. Bu suala cavab vermək üçün 1-2 cümlədən istifadə edə bilərsiniz və ya da 3-də ola bilər. Və bu part 1 bitdikdən sonra 4-5 sualdan ibarət olur. Keçirsiniz part 2 question. Part 2 question-də sizdə olur cue card verilir. Və siz o cue kartda qeyd olunan inşanın adı, danışacağınız mətnin adı qeyd olunur və o sualı açan bir neçə suallar olur orada. Bir dəqiqə vaxtınız olur ki, qeydiyyatınızı aparasınız və daha sonra dayanmadan 2 dəqiqə bu informasiyanı verirsiniz.
Və bu müddət ərzində imtahan götürən müdaxilə eləmir sizin danışığınıza. Və part 2 bitəndən sonra, 2 dəqiqəniz tamamlandıqdan sonra ki, siz o verilən topiki 2 dəqiqə ərzində mükəmməl bir formada izah eləməyə çalışmalısınız, keçirsiniz part 3-yə. Part 3-də part 1-a oxşuyur, birinci hissəyə oxşuyur, part 3. Burada artıq biraz daha geniş suallar olur. Part 1-da əgər suallar birbaşa səninlə bağlı idisə, fərdi suallar idisə, part 3-də bu suallar artıq ümumi olur. Məsəl üçün, sizin məmləkətdə insanlar hansı rəngdə giyinməyi xoşlayırlar və yaxud da ki, bu tip geniş suallar, hansı ki, artıq 1-2 cümlə yox, 3 və yaxud da ki, 4 cümlə ilə cavab vermək olar. Bu formada bütün IELTS namizədlərinə IELTS sertifikatı almaq üzrə hazırlaşan tələbələrə buradan uğur arzu edirəm və bu əl çatandı, çətin deyil və mümkündür. Sizə uğurlar, bu qədər. 3, 2, 4